Sklan BB krem. Qızlar, siz inanın mənim səmimiyyətimə, mənə bu günə qədər BB krem söhbəti çatmayıb. Ya tonal işlətmişəm, ya da ümumiyyətlə tonalini heç nə vurmamışam da, yəni nəmləndirmişəm. Amma bu BB krem nədir? Baxın, səmimiyyətimə inanın, çox gözəldir. İnanırsınız ki, mən bunu gündəlik istifadəyə keçmişəm. Mən bunu necə bəyənmişəm? Ən bahalı tonallərimdən də çox bəyənirəm də. Yəni bu çox qəribə bir şeydir. Buna baxın, üzdə oturuşuna. Bir fərqə baxın. Qaymaq deyə, qaymaq qızlar. Uyğun segmentdə belə bir məhsul tapdığımı o qədər sevinirəm. Deməli, necə hadisə baş verib? Esklamdan mən bunu götürəndə müştərilərimin rəyinə uyğun götürmüşəm də. Yəni, mən həmişə sizə tövsiyə edirəm, siz alırsınız. Amma bu dəfə müştərilər dedi ki, Həmidə xanım, Esklamın orijinalını gətirin də. Yəni, sizin üçün gətirdim. Özüm yoxladım ki, bu nə deyə bunu belə tərifləyirlər. Mənim ürəyim getdi. Bu nə gözəlliyidir. İki rəngi var, light, medium. Məndə olan mediumdur, amma təbii ki, mağazamızda light da satışda var. Superdir. Super qızlar. Şiddətli tövsiyə edirəm. Bitişi, üzdə qalmağı, oksidləşməməyi, örtücülüyü. BB olasan, belə örtücü olasan. Həm də qızlar, üzdə oturuşu. Sanki belə dərini, belə deyim də, o belə maska effekti vermədən gözəl göstərir. Superdir, super, super. Mütləq alın, mütləq. Çox gözəldir. Mağazamızda təbii ki var. Biraz da alnıma işlədəcəm. O bir yayım bir dənə də göstərim sizə. Yəni, buna baxın, poranı, məsələn, mən gəlin necə dümdüz eləyir. Buna baxın. Nə deyirsin? Çox gözəldir. Yaxşı ki, satışa gətirdim və yaxşı ki, özüm də tanış oldum. Nəhayət ki, gündəlikdə özüm üçün işlətməyə BB krem tapdım da. Mən indiyənə qədər heç bir BB kremin teksturasını bəyənməmişdim. Sən möhtəşəmsən. Super. Yaxından da baxın. Hər tərəfdən baxın. Çox gözəl.